keçən Güney Azərbaycan Milli Oyanış Hərəkatının elan etdiyi və Təbrizdəki milli fəalların təşəbbüsü ilə başladılan aksiyalar bu dəqiqələrdə Təbriz şəhərində start götürüb. Güney Azərbaycanın 7 böyük şəhərinə təyin edilən aksiyaların əsas şüarı azadlıq, ədalət, milli hökumət şüarlarıdır. Dünəndən etibarən İran rejimi aksiyaların qarşısını almaq üçün Təbrizə və Güney Azərbaycanın digər böyük şəhərlərinə ordu yeridib. Meydanları tam mühasirəyə alsa da görünür aksiyaların qarşısını ala bilməyib. Artıq rejim mənsubları dinc etirazçılara atəş açmağa başlayıb.